çekilişin birinci günüdür. Ümumiyyətlə, mənə bugünə kimi çox təkliflər olur. Amma Air Air Foto Studiyanın bu təklifi çox orijinal olduğundan mən buna razılaşdım. Ümumiyyətlə, Rəşadın bir çox fotoqraf kimi orijinal fikirləri var, çox fərqlidir. Bu da təbii ki, mənim xoşuma gəlir. Və çəkilişimizin bugün, dediyim ki, birinci günüdür. Bu portfolio 3 hissədən ibarət olacaq. Məncə hər şey yaxşı olacaq. Mən artıq burada peşəkarların çalışdığını görürəm. Bir daha bugün bu çəkiliş meydançasına girməyimə çox şadam. Odur ki, baxın, maraqlı olacaq. Bir stilist, vizajist kimi mənim üçün ağ dərili insanlarla işləmək çox asandır. Çünki onların üzündə bir rəssam kimi işləmək mümkündür. Saç düzümünə gəldikdə təbiətə uyğun, küləyin istiqamətinə dağılmış bir vəziyyət alacaq. Kənardan elə görsənəcək ki, güya həqiqətən də küləy qəhrəman saçlarında. Vizaja gəldikdə isə vizaj da çox təbii olacaq. Göz ətrafı smokey eyes deyilən bir üslub var, ondan istifadə edəcəm. Çox təbii olacaq, baxın. Bugünləri çəkilişimizin birinci günüdür. Modelimiz Azər Aslandır. Mövzumuz qumdur. Qumda qəhrəmanımızın başına gələn hadisələri biz bugünləri çəkəcəyik. O ki, qaldı texnikaya. Tayı bərabəri olmayan, ən bahalı işıq effekti olan günəşdən istifadə edəcəyik.